Yeni Gəncə kanalı günün əsas xəbərlərini video formatda təqdim edir. Niyazi Bayramov vətəndaşları qəbul edib. Gəncə gəncləri beynəlxalq layihəyə ev sahibliyi edirlər. Gəncə Asan Xidmət Mərkəzində güzəşli mənzil pəncərələri. İndi isə daha ətraflı. Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov vətəndaşları qəbul edib. İdarə, müəssisə və təşkilat rəhbərlərinin də iştirak etdiyi qəbulda vətəndaşlar öz problemlərini dilə gətiriblər. İşlə təminat, fərdi yaşayış evinin təmiri, sökülmüş köşk və ticarət obyektinin bərpası, habelə maddi yardımın göstərilməsi məsələləri müraciətlərin əsasını təşkil edib. Gəncə gəncləri beynəlxalq layihəyə ev sahibliyi edirlər. Gəncə Avropa Gənclər Paytaxtı 2016 İctimai Birliyinin tərəfdaş olduğu Sahibkar Region Gəncləri Şəbəkəsinin birləşdirilməsi üçün birgə təşkilatçılıq layihəsinin aralıq görüşü bu dəfə Gəncə şəhərində təşkil olunub. Layihədə Fransa, İtaliya, Polşa, Emiritiya, Venetiya, Gəncə və ətraf rayonların gəncləri iştirak ediblər. Layihənin məqsədi gənclər arasında işsizliyi azaltmaq və şərq tərəfdaşlığı ölkələrində region gənclərinin sahibkarlıq potensialına kömək etməkdir. Region gəncləri daha çox böyük şəhərlərə üz tuturlar. Layihə onların regionda qalmalarına dəstək məqsədi ilə həyata keçirilir. Layihə çərçivəsində Fransa, İtaliya, Polşanın bu sahədəki təcrübələrindən Azərbaycan, Gürcüstan və Ukraynada oxşar problemin həll olunmasında istifadə olunacaq. Həmçinin gənclər arasında əməkdaşlıq yaradılacaq. Layihənin ikinci mərhələsində ən fəal gənclər Avropada keçiriləcək təcrübə proqramına cəlb olunacaq. Görüş zamanı növbəti il ərzində görüləcək işlər müzakirə olunub. Qeyd edək ki, Gəncə şəhərində layihənin aralıq görüşləri sentyabrın 26-sına dək davam edəcək. Yüzəşli mənzil əldə etmək istəyən vətəndaşların rahatlığını təmin etmək, yüzəşli mənzil elektron sistemindən istifadə ilə bağlı sualları cavablandırmaq, habelə elektron kabinetin yaradılmasında köməklik göstərmək məqsədi ilə sentyabrın 23-dən etibarən Gəncə şəhərində yerləşən Asan Xidmət Mərkəzində də yüzəşli mənzil pəncərələri vətəndaşlara xidmət göstərir.